Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdi ittiham olunan Yunis Səfərov və daha 11 nəfərin bugün Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəmə prosesi keçirilib. Məhkəməyə Əfqan Hacıyev sətirlik edib. Məhkəmə prosesində çıxış edən dövlət ittihamçısı Yunis Səfərovun ömürlük azadlıqdan məhrum edilməsini istəyib. Digər təqsirləndirilən şəxslərə isə 15-20 il arası azadlıqdan məhrum etmə cəzası təyin edilməsini təklif edib. Qəsdən adam öldürmədə ittiham olunan sabiq birlik komandiri ehtiyatda olan general-leytenant Rövşən Əkbərov barəsində seçilmiş həbs qəti imkan tədbirindən apellyasiya şikayəti verib. Hakim Habil Məmmədovun sədrliyi ilə keçirilən prosesdə Rövşən Əkbərovun vəsadəti təmin edilməyib. Xatırladaq ki, Rövşən Əkbərov martın 15-də Cinayət Məcəlləsinin 12.1, 120.2.2, 221.3-cü maddələri ilə ittiham edilib. Baş prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsi həmin tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Prezident İlham Əliyev Məzahir Məhəmmədoğlu Pənahovun Şərəf Ordeni ilə təltif edilməsi haqda sərəncam imzalayıb. Məlumatı Azərtac yayıb. Sərəncam əsasən, Məzahir Pənahov Azərbaycan Respublikasının ictimai-siyasi həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə təltif edilib. Prezident İlham Əliyev Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin yaradılması haqda sərəncamına dəyişiklik edib. Sərəncam əsasən cəmiyyətin ümumi yığıncağının səlahiyyətlərinin həyata keçirilməsi Azərbaycan Respublikasının prezidentinə həval edilib. Bu səlahiyyətlərə cəmiyyətin yenidən təşkili və ləğvi, cəmiyyətin müşahidə şurasının və icra orqanının üzvlərinin, o cümlədən onların rəhbərlərinin vəzifəyə təyin və vəzifədən azad edilməsi aiddir. Azərbaycan Respublikasının Prezidenti ilə razılaşdırmaqla Azərbaycan İnvestisiya Holdingi isə cəmiyyətin nizamnaməsinin və strukturunun təsdiq edilməsi, nizamnamə kapitalının miqdarının müəyyən edilməsi, onun illik hesabatlarının, maliyyə hesabatlarının təsdiq edilməsi, mənfəətin və zərərin bölüşdürülməsi, cəmiyyətin dividend siyasətinin təsdiq edilməsi, qiymətli kağızların buraxılması barədə qərar qəbul edilməsi tapşırılıb. Eləcə də cəmiyyətin xalis aktivlərinin dəyərinin 25%-dən artıq məbləğdə olan əqdin, eləcə də müstəqil auditorun rəyi ilə aidiyyəti şəxslə dəyəri cəmiyyətin aktivlərinin 5%-ni və daha çox hissəsini təşkil edən əqdin bağlanmasaq da qərar qəbul edilməsi investisiya holdingə həval olunub. Prezidentin bir digər sərəncamı ilə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının tərkibi təsdiq edilib. Müşahidə Şurasının sədri vəzifəsinə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev təyin olub. Müşahidə Şurasının üzvləri isə Azərbaycan Respublikasının 1-ci vitse-prezidentinin köməkçisi Xalid Əhmədov, İqtisadiyyat Nazirinin müavini Elnur Əliyev, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Rəhman Himbətov, İnvestisiya Holdinginin baş icraçı direktoru Ruslan Əlixanov, İnvestisiya Holdinginin baş icraçı direktorunun müavini Zaur Qurbanov, Maliyyə Nazirliyi Aparatının vergi siyasəti və gəlirlər şöbəsinin müdiri Fikrət Şirinovdur. Prezidentin bir digər sərəncamı ilə Baku-Bas Məhdud Məsuliyyətli Cəmiyyətinin idarə olunması Azərbaycan İnvestisiya Holdinginə verilib. Sərəncamla cəmiyyətin fəaliyyətini ümumi rəhbərliyi və nəzarəti həyata keçirmək üçün sədrdə daxil olmaqla 300 üzvdən ibarət Müşahidə Şurası yaradılıb. Müşahidə Şurasının sədri Azərbaycan Respublikasının İqtisadiyyat Nazirinin müavini Elnur Əliyevdir. Şuranın üzvləri isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Aparatının Maliyyə və Hesabatlıq Şöbəsinin müdiri Şahin Babayev və Azərbaycan İnvestisiya Holdinginin Hüquq Departamentinin direktoru Günel Cavadovadır. Azərbaycanda vaksinasiya olunanların sayı aşıqlanıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, martın 29-unədək Azərbaycanda koronavirus infeksiyasına qarşı 28.926 nəfər vaksinasiya olunub. Hazırki dövrədək ölkədə koronavirus infeksiyasına qarşı 536.871 nəfər peyvəndləmə prosesində iştirak edib. Vaksinasiya ölkənin bütün rayonlarında həyata keçirilir. Koronavirus infeksiyasına yoluxanların sayı isə 2000-i ötüb, belə ki,
yeni virusa yoluxanların sayı bugün 2146 nəfər olub. 838 nəfər isə müalicə olunaraq evə buraxılıb. 25 nəfər isə vəfat edib. Bugünə qədər isə Azərbaycanda 259476 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 237338 nəfər müalicə olunaraq sağalıb. 3538 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 18600 nəfərdir. Rusiya sülh məramları Kəlbəcərə 80 ton humanitar yük çatdırıb bu barədə məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Nazirliyin məlumatına görə sosial obyektlər və yaşayış evlərinin enerji və su təminatı sistemlərinin bərpası üçün humanitar reaksiya mərkəzi KAMAZ markalı 15 hərbi yük maşından ibarət Kalunun Xankəndi su qovuşan Kəlbəcər marşrutu üzrə Kəlbəcərə daxil olmasına şərait yaradıb. Kalunun elektrik avadanlıqları və tikinti materialları daşıdığı deyilir. Nazirlik indiyədək 1600 ton yükün tranzitinin təşkil edildiyini açıqlayıb. Dünən martın 29-unda paytaxt Bakıda gecə saatlarında insident yaşanıb. Belə ki, polis əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində və odlu silah gəzdirməkdə şübhəli bilinən, əvvəllər dəfələrlə ağır cinayətlərə görə məhkum olunmuş Vüsal Səmədov avtomobillə Yasamal rayonunda polislər tərəfindən saxlanılıb. Onun idarə etdiyi maşını polislərin istifadəsində olan iki avtomobilə vuraraq hadisə yerindən qaçmağa cəhd göstərdiyi deyilir. Polislər qanunsuz əməllərin qarşısını almaq məqsədi ilə dəfələrlə xəbərdarlıq etsələr də Vüsal Səmədov onları itaətsizlik göstərib. Bundan sonra polis əməkdaşları xidməti silahdan havaya xəbərdarlıq atəşi açıb, avtomobilin hərəkətinə və arxa qapısına atəş açaraq onu dayandırıb. Hadisə zamanı maşının içərisində olan Əmrah Əhmədov güllə yarası alıb. Avtomobilə keçirilən baxış zamanı isə satış məqsədi ilə saxlanılan narkotik vasitə hesab edilən 26 bükümdə heroin və metamfetamin aşkar olunaraq götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin 215-234.4.1 və 234.4.3 maddələri ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı Vüsal Səmədov, Abid İsmayılov və Əmrah Əhmədov saxlanılıblar. Hər üç şəxs dəfələrlə məhkum olunmuş şəxslər olub. Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyanın vəzifəsini tərk edəcəyi deyilir. Bu barədə məlumatı erməni nəşri 168 jam yayıb. Nəşr iddia edir ki, Ara Ayvazyanın yerinə onun müavini Artak Apetunyan təyin ediləcək. Qəzet yazır ki, Ara Ayvazyanın hazırki hakimiyyət orqanları xüsusən də onların apardıqları siyasətlə bağlı çox ciddi fikir ayrılıqları var. Nikol Paşinyan da daxil olmaqla müxtəlif dövlət məmurları tez-tez Xarici İşlər Nazirliyi ilə razılaşdırılmayan və Ermənistanın rəsmi xarici siyasətinə zidd olan açıqlamalar verir deyə Ara Ayvazyan bildirib. Məhz bu səbəbdən nazir istifa verməyi düşünür. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.